Realdasınız. Bugün Ukraynada Qaladamor adlandırılan faciədə həlak olanların xatirəsi yad edilir. 20-ci əsrin 30-cu illərində o vaxtki Sovet hökumətinin səriştəsiz təsərrüfat siyasəti, kollektivləşmə və qolçomaqlarla mübarizə adı altında insanlardan, kəndlilərdən ərzaq məhsullarının, malqaranın müsadirə edilməsi nəticəsində müxtəlif hesablamalara görə Ukraynada 3 milyondan artıq insan aclıqdan ölüb. Qaladamor faciəsi Ukraynada Ukrayna xalqının soyqırımı kimi təqdim olunur və bu soyqırımı 20 dövlət də tanıyıb. Biz hal-hazırda Qaladamor memorialındayıq və hər il noyabr ayının sonuncu şənbəsində Ukraynalılar bura gələrək Qaladamor faciəsində həlak olanların xatirəsini yad edir. Burada Qaladamor muzeyi də fəaliyyət göstərir və onu da qeyd edim ki, bu ildən etibarən Qaladamor muzeyində Azərbaycan dilində audio qid xidmətindən istifadə etməkdə olar və bugün də hər il olduğu kimi səhər saatlarında Ukrayna Prezidenti Vladimir Zelenski də bura gəlib Qaladamor memorialına həlak olanların xatirəsini yad edib və gün ərzində insanlar bura axışır. Adətən, ötən illər burada bu bütün ərazi insanlarla dolu olardı. Bugün isə insanların sayı azdır. Buna da səbəb Ukraynada qüvvədə olan istirahət günü karantini rejimidir və gördüyünüz kimi insanların sayı ola bilsin 100 nəfərə yaxındır. Ukraynada bir də xatırladım ki, istirahət günü karantini rejimi tətbiq olunur. Lakin bütün bunlara baxmayaraq Ukraynada COVID-19 virusuna yoluxmaların sayı artmaqda davam edir. Və artıq Ukraynalı yüksək rütbəli məmurlar mətbuat vasitəsilə Ukraynada total karantinin, lockdownun tətbiq olunmasını tələb edirlər və bu fikirləri səsləndirirlər. Buna səbəb isə bir daha xatırladım, COVID-19 virusuna yoluxmaların sayının artmasıdır və bugün də virusa yoluxmaların sayında rekord qeydə alınıb, 16.294 yeni yoluxma faktı qeydə alınıb. Gün ərzində ölənlərin sayı 84, sağlanların sayı isə 8.897 nəfərdir. Ümumilikdə isə Ukraynada virusa yoluxma faktlarının rəsmi 700 mini aşıb. 709.701 nəfər Ukraynada virusa yoluxub. Virustan ölənlərin sayı 12.093 nəfər, sağlanların sayı isə 335.135 nəfərdir. Reala baxmağa davam edin, real xəbərləri bizdən alın. Fuad Əliyev, Yaşad Əminov, Real TV, Ukrayna Bürosu.